Dilə ələl-islam əssasda yaxınlaşaq. Dilə ələl-islam gəldi Kəbə evinə tərəf, Məkkəyə gəldi. Peyğəmbər zamanında gəldi, gördü Kəbənin evini, pərdəsini bir şəxs tutub elə hey ağlayır, yalvarır Allaha. Ələl-islam onu çağırdı. Dedi, nə dərdin var sənin? Nədir istəyin sənin? Dedi, biraz pula ehtiyacım var. 4000 dirhəm. Ələl-islam dedi, mənim indi üstümdə yoxdur. Mən Mədinəyə qayıtacam. Əgər Mədinəyə gəlsən, yaxınlaş mənə. Mən sənə kömək eləyərəm. Ələl-islam qayıtdı Mədinəyə. Peyğəmbər zamanında. Hələ onda Əhl-i Beyt uşaqlar balaca idi, İmam Həsən balaca idi, İmam Hüseyn balaca idi. Ələl-islam qayıtdı Mədinəyə. Həmən kişi də yadında saxladı bunu, gəldi Mədinəyə. Mədinəyə gələndə üzün tutdu oradakılara, dedi, Ələl-islamın evi ardıdır. Bir dənə uşaq göstərdilər ona. Dedi, o uşağı görürsən, dedi, bəli, dedi, ged o uşağı dinən səni aparacaq Ələl-islamın evinə. Gəldi uşağa yaxınlaşdı, dedi, Ələl-islamın evinə məni apararsan, uşaq da tanımır kimdir. Dedi, apararam. Uşaq amma çox gözəl uşaqdır. Çox nuranidir. Çox mənəviyyatlıdır. Dedi, bala, sənin atavın adı nədir? Sən ki, mənə aparırsan. Dedi, mənim atamın adı Əlidir. Dedi, babavın adı nədir? Babasının da adını dedi. Peyğəmbərin adını dedi. Dedi, qardaşın adı nədir? Dedi, qardaşımın adı Həsəndir. Dedi, bəs anavın adı nədir? Və anamın adı Zəhradır. Dedi, bala, Allah sənə həm dünyanı verib, həm ahirəti ki, sən kimsən beləsən? Mən Hüseynəm. Uşağın əlini, uşaq tutdu əlindən gətirdi, qapını döydü, atacan, qonağın var. Əlican, mən də deyirəm, qonaqların gəlib bugün. Dedi, bəli, eşidirəm, dedi, söz vermişdün, gəlmişəm. Ələl-islam baxdı, bir şey yoxdur. Tez Salmanı çağırtdırdı. Dedi, Salman, bir bağın var, bağı sat. Bağı sat, qapımıza ehtiyaclı gəlib, bizim qapımızdan ehtiyaclı gəlib, əli boş getməsin. Bağı satdılar, satandan sonra gətirdilər, pulunu hamısını verdilər. Bu şəxsə bir nə qədər lazım idi, verdilər, bir miqdarı qalmışdı. Bir miqdar qalandan sonra fəqirlərə hay düşdü ki, Ələl-islamın pulu var, hamısı bir-bir gəldi qapını döyməyə. Ələl-islam hamısına nə qədər pulu var idi, verdi, ondan sonra xanım Zəhra üzün tutdu Ələl-islama, dedi, Əli, evdə bir şey yoxdur, puldan qalıb nəsə alaq evə. Dedi, Zəhracan, heç nə qalmadı, hamısını verdim fəqirlərə. Xanım Zəhra dua elədi Ələl-islamı, nə gözəl ailəymiş bu ailə, ya Rəbbəl aləmin. Niyə bunlar kör oldular, bu qədər Əhl-i Beytə zülüm elədilər, ya Rəbbəl aləmin? O qədər gözəl ailədir ki, o qədər cazibələri var ki, 14 əsrdir keçib, amma səni cəzib edib gətirib məcidə. Hələ indi ərbəyin gəlir qabağda, milyonlarla insan, birinin qucağında uşaq, bir qoca, cavan, hamısı üst tutub yiyəcək indi Kərbəlaya. Nə qədər cazibə var bunlarda, nə qədər. Əgər sən də Kərbəla istəyirsən, indi fürsətdir, ərbəyin istəyirsən, fürsətdir, dua ilə. Vaxt var idi, buraxmırdılar getməyə, mütəvəkkilin vaxtında. Buraxmırdılar ki, getməyə. Əllərin kesirdilər gedənlərin, qolların kesirdilər gedənlərin. Gördü, cəmaat hey gedir, axırda dedilər, bir miqdar pul qoyaq ki, tək getməsinlər. Pul qoymuşdular, kim getmək istəyir Kərbəlaya, pul versin getməz, pulu versin getsin. Təsəvvür edin ki, mütəvəkkil özü diyanıb quraqdan baxır, görür, ilahi nə qədər insan gedir, yenə pulu verir gedir. Amma quraqdan baxdı, gördü, bir dənə qoca qadındır, gedə də bilmir. 5 addım gedir, diyanır. 3 addım gedir, diyanır. Mütəvəkkil dedi, gedin o qadını çağırın, çox qoca idi qadın. Qadını gətirdilər, qadın gəldi, dedi, hara gedirsən belə?
Dedi gedirəm İmam Hüseyni ziyarət eləməyə. Dedi bu halda niyə miniyin yoxdur? Niyə atla, dəvə ilə ki bir nəfər səni aparmır? Niyə azuqan yoxdur? Üzünü tutdu həmən xəlifəyə, dedi bax sənə bir söz deyim. Sən ki pul qoymuşdun, mən kasıb insanam, mənim pulum yox idi. Amma İmam Hüseyni o qədər çox istəyirdim, getdim işlədim. Getdim paltar yudum, paltar tikdim, pulu yığdım üst üstə. Pulu yığdım, tamamladım, gördüm o pul ki sənə verməliyəm hazırdır. Dedim bir az da özümə gəlim, işləyim, ondan sonra azuqəm üçün pul ayırım ki yolda nəsə yeməyə. Deyir özümə gəlmək istəyirdim, bir neçə günü ki gözləyirdim ki gedim durum yenə işləyim, gördüm bir gecənin aləmi məni bir hal tutub. Sanki İmam Hüseyn məni çağırır, harda qalmışsan, gəl. Dedim ay Allah, birdən gedərəm işləyərəm, ömür mənə nəsib olmaz, mən qalaram kənarda. Ona görə qalxdım ayağa, işləmədim. Dedim qoy gedim ömrümün son anlarda Hüseyni ziyarət edim. Məgər olarmı ki dünyaya gəlim Hüseyni ziyarət eləməyib? Təvəkkül vaxtı yox. Bu Kərbəlanı heç nəyinə saxlamaq mümkün deyil. Heç nəyinə. Mən 2015-də bu məsciddə imamın 7-si məclisin verdiyi elə bu məsciddə. Üstündən bir gün qabaq bir dənə ana gəldi, yaşlı bir ana. Gəldi o ana, yaxınlaşdı bizim xidmətçilərə, bir az pulu var idi. Dedim mən bu pulla istəyirəm, bir az ət alım, verim, burada ehsan verir bu məsciddə. Heç mən bilirsiniz yoxsa yox. Bizə dedi, eləmə onu. Xidmətçilər dedilər, eləmə. Çünki sən onu alacaqsan, bunun ətrafı biraz pul lazımdır, biz də gəlib başqa şeylər alaq, bizim xidmətçilər demişdi. Nə olar, sən ged elə, narahat olma, sanki elədün. Xidmətçi qardaşlarımız deyir ki, inan ki, getdi gəldi, getdi gəldi, yalvardı. Dedi, mən bunu verməsəm gedən deyiləm. Aldıq ondan, ehsanı verdik imamın 7-si, imamın 8-i dünyasını eşitəm. Adını yazdırdı İmam Hüseynin dəftərinə. Adını yazdır bu gün İmam Hüseynin dəftərinə. Bilmirsən, sabah varsan yoxsa yox. Valla mən heç bilmirəm, sabah xütbə eləyəcəm yoxsa yox, nəsib olacaq yoxsa yox. Amma dinən ağa gəlmişəm bugün. Mən bilmirəm, heç Tasuaya, Aşuraya qalacam. İndi gəlmişəm Hüseyni əza saxlayıb.